Biri var idi, biri yox idi. Bir dovşan var idi. Aha. Adı da Bozqulaq idi. Günləri bir günü qaranquşların səsi onu yuxudan oyatdı. Aha. Bozqulaq burnunu qırışdırdı. Qaranquşlar bax səs salırlar, qoymurlar yatmağa. Axı mən yatmaq istəyirəm. Bu gecə balıq onlar adi quşlar deyil, qaranquşlardır. Onlar gəlsə demək bahar gəlir. Bahar gəlib, elə ki bu gecədə onu qaranquşlar gətirib. Yox, boyqulağım bahar qaranquşları gətirib o gətirib, o gəlib. Bahar, havalar istiləşib, qaranquşlar da vətənə dönüblər. Ah, çiçəklərə bir bax. Günəş çıxıb üstlərinə, hər tərəfi yaşıllıq bax. Aha. Elə bu vaxt Şirincə adlı alma ağacı onu səslədi. Dost, hara gedirsən? Salam Şirincə, gedim görüm kirpi oyanıb. Düz 3 aydır yatır. Al bunu da dostlar. Çox sağ ol. Bozqulaq çiçəyi alıb Çiçəyi alıb dostunun görüşünə tələsdi.